أعوذ بالله من الشیطان الرجیم بسم الله الرحمن الرحیم رب اشرح لي صدری ويسر لي امری واحلل عقدة من لسانی يفقهوا قولی سلام علمي درسinin 73-cü səs yazısı səhifə 184 3-cü fəsil Məwsozumuz Allahın sifətləri barəsindədir və bura qədər biz müəyyən miqdar bu mözu barəsində söhbət elədik. Allah təala inşallah elimizi artıq, imanımızı kamilləsin. Yolun gözlədiyimiz 12-ci mərhələnin gəlişini təzələşirsin. Xəsarimiz var, yaralı əsgər və zabitlərimiz var. Allah təala inşallah hərbinə şəfa versin. Dünyasını dəyişmiş şəhidlərimizə 41 45, -45 depressiyaya baxdı. 1-ci Qarabağ, 2-ci Qarabağ döyüşündə dünyasını dəyişən bütün şəhidlərimizə Allah təala inşallah rəhmat eləsin. Ruhlarını şad eləsin və onları məhəmməd sünnəyəleyhissalamdan ayrı salmasın. Ailələrinə, yaxınlarına Allah sər versin inşallah. Üsöncə fəsil Quran Allahı necə vəsf edir? Belə bir şey var, bəzi aharlarda bir məsələ, bir mövzu özünü özündə təqdim edir. Məsələn, Quranda Quran. Quran deməsici ki, mənnəcir Quranam. Baxanda ailərimizə görürük ki, deyir məndə təhrif olunmayıb, məndə şək və şübhə yoxdur. Mən hidaət üçün gəlmişəm vəsarə. Quran özünü təqdim edir özündə. Bəs görəsən Quran özü Allahı necə vəsf edir? İrfan elmində deyirlər ki, hoviyyət-ül mutlaqə. Yəni la isma və la rəsmələh. La isma və la rəsmələh. Onun bir adı yoxdur, onun bir rəsmi, yəni forması yoxdur. Belə bir terminində irfan dilmində düzdür o da müəyyən eee məsələnə qədər dilən bir termindir. E bizim mövzumuz irfan olmadığı üçün bizim mövzumuz sırf çalam ilmi olduğu üçün inşallah biz çaşı kənara çıxmayaq. Sırf bu kitabdan, sırf bu kitabdən biz siz əzizlərə bildiğimiz səviyyədə inşallah nə isə deyə biləcəyik. Çalatalarca bizləri qəbuləsin. Deməli Allahı tanımağın yeganə amma ümumi yolu nədir? Budur ki, onun adlarını və sifətlərini necə tanıyaq. Qur'anın əsas hədəflərindən biri nədir? Qur'anın əsas hədəflərindən biri budur ki, insanın Allah'a olan dərcini dəqiqləşdirsin və dərinləşdirsin. Həm dəqiqləşirsin, həm də dərinləşdirsin. Bula ikisi də mühümdür. Həm insan dəqiq bilməlidir, həm insan dərindən bilməlidir. Allahı onun sifətləri vasitəsilə tanımaq çox çətin məsələdir. Bir var bir şeyin özün bilək, biri var ki, sifətlərinin vasitəsilə, sifətlərinin vasitəsilə planda nə miqdarı biləcik, amma onun özü necədir? Bax, onun özü necədir? O cəhətdən əsifatlarının e, vasitəsilə onu dəqiq tanımaq çətin məsələdir. Çünki nəyə çətin məsələdir? Dil insan diqqətli olmasa, insanın fikri yayınır. Biz əvvəl oxumuşduq antropomorfizm və agnostisizm barəsində. Demişik, bunların biri budur ki, deyirlər ki, Allah insan kimidir. O bir dəran cismdir. Onun da ələyi var. Buların fikri bu idi. O bu nədirdi? Dedi ki, yox. Qəhdiyən Allah başına düşünmək, onun necə olması, nə olması başa düşmək qata qadağandır. Bəs biz də demişdik, orta hədd. Onu cisim kimi bilmək olmaz. Çünki o insan kimi deyil ki, o maddi. Deyil və onun barəsində də skutliyər ki, düşünmə olmaz, onu axtarmaq necə varlıqdır? Budu olmaz. Niyə? Hər ikisinin, bu hər iki düşüncənin əleyhinə Quranda kifayət qədər bizim alərimiz var. Bir çox Quranişan e, Quran bir çox ayələrlə bu onun o insan kimi deyil, onun üçün bir bir şey yoxdur, o tam başqa bir şeydir. Və yoxda bu, bu düstənin əksinə olaraq ə e, fikirlərinə əleyhinə olaraq deyir ki, düşünün, mənim ailərimdə Allah varım, düşünün və s. Bu problemin həllinə kömək edən məsələn bir nədir? Möhkəm ailələrə baxmaqdır. Bir sizdə möhkəm ayə var, bir də var mutəşabiha ayə. Möhkəm ayə ilə mutəşabiha ayənin fərqi budur ki, baxanda alim üzünə nə demək istədiyini anlayırsan. Məsələn də iki namaz qıl. Anladıq. Bəvə də ki, mütəşabi. Nədir bu? Yəni zahirdə olar. Yəni bizim gördüyümüz məna dəstə olunmur. Allah bunu çu yədullah fərq qaidiyim. Allahın əli sizin əliniz üzərindədir. Allahın əli, yəni Allahın əli var. Vəcuhullah kullu şey'in halikun illə. Bütün şey məhbul olacaq dünyada. İllah məğər vəcəhə, vəcəhü, vəcəh. Vəcihı, vəcihı. Yəni üz. Sifət mənasında da necə onun üzü qalacaq? Bəziləri çox təəssüf fərq məarlıdı. Bəzi məzhəblər əzizlər düşünür ki, Allah da bizi kimi əl-ağa malikdir. Allahın içəliyi var. Və Quran əsasən bu bicisindir də. Allahın əli o kişidir, məsələn Qoluhu və de oci. Biz də burada ərəb dilində kişi cinsindədir. Əvəzlidir. Burada zəmir deyirlər qrammatikada. Allah əhəd. De o kişi Allah. Fədirəc o kişidir. Bu mütəşəbbəh hallarıdır. Mütəşəbbəh hallara qalsa nəql insan qarşısında suallar çıxır. Belə çıxır ki, onda Allahın əli ayağı var. Dünya məhbul olanda Allahın hər bir bütün üzvü məhbul olacaq, amma onun üzü qalacaq. Bütün üzvləri məhbul olacaq, məcə onun üzü qalacaq. Bu da bir gülünc iddiası onların sözünə uyğun olaraq. Ona görə mütəşabi, yəni içdə olan məna ilə gələn insan hələ həm dəqiqə düşünməsin. Gözü nəyi deməsilər orada? Məsələn, falan kəs falan kəsin əlinə baxır. Necə dan əlinə baxır? Hə, Ələməxan nə olur ki? Yəni bu xarici yaşayır, bu başqa ölkədə yaşayır, başqa şəhərdə yaşayır. Bu ailəsini təmin edir. Düyünəcə hə, burada yaşayan şəxs onun əlinə baxır. Yəni onun göndərdiyi ilə dolanır. O mənandadır bu. Nəanki hələ üzdə görünən mənada. Bizdə nə qədər hələ bizim öz e, elimizdə gözəl ölkəmizdə nə qədər sözlər var ki, hələ o eşitdiyimiz məna qəsd olunmur ki, əsas mənası başqa bir şeydir. Bu təşabüb, yəni eşitdiyimiz və gördüyümüz məna deyil. Başqa məna qəsd olunur orada. Məsələn Quranda da məsvar, İsra surasında Allah buyurur ki, kim burada kör olsa, orada da kör olacaq. İndi burada bir dəfə kördü, amma namazı var, orucu var, itaatı var. Ondan görə cəhənnəmə də gözü kördür deyə. Yox, o qəlbi gözdən, qəlbi gözün gedir körlüyündən haqqı görməyən gözdən gedir söhbət. Nəcə bu zahiri gözdən onca bizim haqqımız yoxdur ki, ailənin zahirini götürək. Hələ onu əlmazə əsas edək. Kim mövzumuz e, möhkəm təşabüb mövzusunda ki, bu da e, Quran elmlərinə, təfsir elminə aid olduğu üçün o barədə deyir. Mövzumuza adət olaraq qeyd etdiyik ki, möhkəm ailələr ən gözəl, ən gözəl dəlildir, sübutdur ki, biz deyək ki, antropofizm düzgün deyil, agnostisizm Biz möhkəm aləmin vasitəsilə bilərik rahatc öz fikrimizi sübutlaya bilərik. O cəhətdən hələ ayənin özündən baxırıq. Məsələn, Quran təkcil nə vurur ki, Allahın zatını dərk etmək və onun qavrağı mümkün deyil. Aya vurur Tağvun cədə, Bismillahirrahmanirrahim. Allah onların keçmişini də gələcəyini də bilir. Bu məlum. Onların elmi isə insanların elmi isə onu əhatə edib qavraya bilməz. Bu ayə kimə cavabdır? O, antropofizmə. Niyə? Bulların elmində belə bir məlumat var ki, Allah da cismdir də bizi kimi. Allah nə deyir? Deyir, sən elimin çox azdır. O mə utitum lə ilmə illə qalila Quranda var İsrail surəsində. Allah bu ki, sizə bir damcı da, bir qram elmin verilib. Sanki gəlsin balaca bir damız ilə, deryanın, okeanın qarşısında dayanasan, sən palaca bir elimlə, əllaha nisbət verəsən Allahın o barəsində e, düşünərək səhv nəticəyə gəlib <coughs> Allahı cismi nisbət verəsən. Digər tərəfdən isə aləmin məzmunu əsasən Allahın digər mövcudlarla heç bir oxşarlığı yoxdur. Bunun təyə bərabəri də təsəvvür oluna bilməz. Bu aya antropofizmin sanki fikrini tamamilə məhv edir. Ola nə dedilər? Allah cismdir. <coughs> ha səhiyyədir. Şurda 11-ci ayə. Lə isə kəmisə hiş şey və huve səmiul basir. Allah eşidəndir, görəndir, hər şey bilir. Lə isə kəmisə hiş şey. Heç bir şey onun kimi deyil. Heç bir şey onun ta'i deyil, onun bərabərində deyil. Yəni nə deməkdir burada? İnsanla müqayisə etmək mümkün deyil. Heç bir şey yəni nə? Şey nə deməydi? Heç bir şeydə yəni, nə demədi? Deyir nələr ki var? Nələr ki bilirsən, nələri bilmirsən, düşünə bildiyin, düşünə bilmədin. Bunların hamısı da şey edirlər. Bu heç bir şeylər ki var, bu heç bir şeydir. Allahla müqayisə olla bilməz. Sən gələsən, bildiyin bir şey olar, məxluq olan, məsələn, insan simasında, insan formasında Allahı biləsəm, deyir bu düzgün nəzəriyyə deyil. Belə <coughs> bu ayə Allahın bənzərsiz olduğun, həm sübut edir, həm də onun sifətlərinin də bənzərsiz olduğunun göstərir. Bax, əvvəllər deyir ki, onun heç bir şey onun ta'id deyil və o eşidəndir, görəndir. Həm öz zatı cəhətindən göstərir ki, heç bir şey mənim kimi deyil və eşitmə, görməli dədə. Heç bir şey mən kimi deyil. Heç bir şey mən kimi deyil. Verstalım, nə zatı cəhətdən, nə də sifət cəhətlərindən. Ki həm cəlal sifətlərinə baxımından, həm cəmal sifətlərinə baxımından onun təbə qarşılığı yoxdur. Cəlal nə idi? Əqədə oxumuşdu, yəni, yenə subutiyyə sifətlər. Allahda olan sifətlər, ilmi, qudratı, ruzi verməliyi, vəsarı. Cəmal nədir? Yəni səlbi. Səlbi Allahda olmayan sıfatlar. Allah Taala da olmayan sıfatlar ol, məxluqatda var. Nə də Allahda olmayan sıfat. Allah, Allah yuxulmur, yatmır, ölmür, ehtiyacı yoxdur və s. Bunlara bəndənin, məxluqun daha doğrusu da ehtiyacı var. Ki biz əvvəlcə demişik İhlas surəsinin izahında hələ bu kitabda Qul huvallahu ehad ayəsində Və ləm yakullahu kufuven ehad. Bu iki ehədin demişi fərqi var. Birinci ehad birinci ayədə qısa deyim, yəni Allah tərkib Allahın tərkibi yoxdur. Allahın tərkibi yoxdur, əlavə yoxdur. Biz kimi. İkinci ayə, ikinci ehəd isə ki, yerəşə 4-cü ayədə Və ləm yakullahu kufuven ehad şərəksiz zii mənasında izah edirlər dəyərli alimlərimiz. Müşriklər Allah haqqında puç düşüncələrini nəql eləndən sonra Allah bəyan edici Allahı layiqincə vəsf etmirlər. Ən am yüz cinləri Allah yaratdığı halda müşriklər onları Allah'a şərəç qoşdular. Müşriklər dedik ki, cin də Allahdır. Və gumanə düşüb o müşriklər Onun üçün oğullar və qızlar uydurub düzəltdilər. Bədləkin mələli Allahın qızlarıdır. Bədləkin am cinlər də bir növ Rəbb ünvanındadır. Ya onun oğullarıdır. Allah isə onların ona aid etdikləri sifətlərdən paçdır, uzaqdır. Belə bir şey Allah barəsində ola bilməz. Başqa bir ayimiz Həz 74-də Allahın qadrini, qadrini layiqi bilmədilər. Yəni o haqqına tanınmadı. Deyə onun barəsində səhv düşüncüyə düşdülər. Ya şişirdilər, dedilər cisindir. Ya tam aşağı saldılar, dedilər sükutlə düşünmək. Hər ikisinin əleyhinə Quran ayələri çoxdur. Həqiqətən Allah yenilməzdir, qüvvət sahibidir, qudrət sahibidir. İnsan bu aləmlə yaşayandan gün onunla bilər ki, Allahı heç bir yolla tanımaq olmaz. Hə artıq bunu deyəndə aqnostisizm var da ha, deyirlər ki, hə, çötləyək. Aqnostisizm, e, aqnostisizm əqidəsini qəbul etmə məcburiyyətindəyik, deyir. Xeyr. Bu cümlə doğru deyil. Niyə? Əvvəldə məşi, Qurana nə qədərimiz var ki, Allah deyək, düşünün mənim alərimdə Qur'an yarattıklarının sifətlərindən uzaq e, bilməklə Allahı e, Qur'an Allahı yarattıklarının sifətlərindən uzaq bilmənə yenə açıqlayıram. Allahı tanımağın mümkün olduğunu təsdiq eləyir. Düzdür, mümkündür bu insan tanısa Allahı. Allahın adlarını və sifətlərini bəyan edən bir çox ayə bu nəsubutdur. Nə qədər ayəmiz bu barədə var Qur'anda. Qur'an insanları öz ailələri haqqında dərinlən düşünməyə çağırır. Məsələn, Nisa 82-ci ayədə, Muhammed surəsi 24-cü ayədə, Sat surəsi 29-cu ayədə. Deməli, Allahın adlarının biri çox ailərdə təkrar-təkrar gəlməsi onların mənasını dərk etməkdən sadəcə tilavət qəssi ilə oxumaq üçün deyil. Yəni Aləbaxun əzizləri, nəyə görə müəyyən bir alət bəzi təşkil olunur? Təşkil, təkrar, təkrara təcavə təkrar, təkrar gelməliyi ilə, bizi oxutdurmaqlığı ilə insan dey düşünsün, anlayə bilər. Beləliklə Quran Allahı vəsf etməklə bağlı həm antroporfizmi, həm də agnostisizmi rədd eləyir. Və orta yolu qoyur. Bir tərəfdən Allahın cəmal və cəmal cəlal e sıfatlarını insana təntrır. Digər tərəfdən isə Allahın zat və sifət cəhətdən misilsiz olmasını təkid eləyir ki, bu misli yoxdur. Və bizə xatırladır ki, Allah tarını digər varlıqlarla oxşar şəkildə vəsf etmək olmaz. Antropofizm əqidəsini inkar edən ailələr agnostisizm əqidəsinin inkiçadan aləyən daha çoxdur. Təşəkkürlər. Antroporfizm əqidəsi var. Bu barədə gələn alə daha çoxdur. Agnostisizm əqidəsinin alərinə baxanda. Bu nəyə bildirir? Bu bunu bildirir ki, tarix boyu antroporfizm əqidəsi daha çox xolu, yəni insanın zihnində Allah barəsində cisim deyə, o da bir biz kimidi, ələğ var, falan və s. deyə tarix boyu Bu daha çox düşüncə olduğu üçün bunun əleyhinə bir çox alə gəlmişmiş. Gəlib Kuranda Allahcisin deyil, onun əlağı yoxdur. Allah təala inşallah bizlərə həqiqi möminlərdən qərar versin. Allah təala inşallah Rəhman bizlərə qiamətdə peyğəmbər və əhləbeytini arı salmasın. Allahumma salli ala Muhammad və ali Muhammad və acil faracuhum.